Salam aleykum, hardayam deməli. Hökməli Qobu yolunda Megastore keçdin Yaşılı Market tərəfdə. Düşürsən asfalt yoldan düz evin qabağına. 150 min olmağımın şərəfinə evi qoyuram kreditdən. 150 min oldum. Bir il bundan qabaq yenə çəkmişdim. Bir ilə 50 min pis deyil. 150 min olmağımın şərəfinə evi qoydum kreditdən. Qiymət əla, kupçalı, fərdi yaşayış, qazı, işığı, suyu, mərkəzi kanalizasiyası, alt, üst kəmər. Yəni bir evdə axtaracağın hər şey var. Bax hamısı satılıb. Bütün evlər satılıb. Bir dənə bu ev, bir də axırıncı bu tikildi, bu qalıb. Yəni hazır al, günü sabah köç yaşa evdə. Bir xırda işi qalıb. Bunu bir dəfə çəkmişdim, təmirsiz idi. İndi amma demək olar ki, tam hazırdır. Bir dənə hamamın qapısı qalıb, bir balaca xırda bir iki kişi qalıb. Qalan tam təmirdir. Bax, aboylara bax, hər şeyin yaxşısını alıb vurmuşam. Aboy da bahalıdır, qapılar da bahalı qapılardır. Və hazır al, köç, yaşa. Kredit haqqında da məlumat verəcəm, nəqd qiymət haqqında da məlumat verəcəm. İdeal qiymətədir. Real puldan gəl sabah. Yəni çıxarmayacam əldə, razılaşacaq gedəcək. Yəni qiymətinə görə həqiqətən ideal qiymətdir. Yəni bugünkü gündə pula ehtiyacı olduğu üçün, yəni dəyərində qiymətə verirəm. Yəni həyətinə gördünüz də rahatlıqla maşınımı salmışam, rahat girir. Yəni burada da görürsə bir dənə qəşəng mətbəxdir. İndi buranın da kafeli vurulacaq altının. Yeri betonlu görürsünüz də. Bir dənə də burada çox böyük yataq otağı. Bu evin bir şey üstünlüyüdür ki, heç bir pəncərəsinin qabağı tutmur da, hasar tutmur. Plus arxasında da həyəti var. Tən qoymağa, toğda saxlamağa ayrıca yerdə saxlamışam. Bir dənə buradan gəldi, bir dənə də burada hamam sanuzeldir. İndi hamamın qapısı hazırlanır. Günə sabaha gətirib görə qoyasa, qoyacaq. Burada da bir dənə hamam sanuzel. O da tam təmirdir. Həqiqətən çox gözəldir. Həm ideal təmiri var. Qiymət haqqında məlumat verim sizə. Qiyməti necə olacaq? Qiymət kreditlə də verirəm. 45 min verəcəksən, ümumi qiymət düşəcək sənə 64 min manata. 50 min eləsin 60 min manata. Nəqd eləsin amma 58 min manata. Real gəl, real puldan gəl. Yenə danışıq yer eləyə bilərəm. Yəni həqiqətən bugünkü gündə belə evlər sənədli vaxtlarını ev paylaşmamış sənəd haqqında məlumat istəyirsin. Kupça. Vso. Bir